İran Urmiya gölünün qurudulmasının qarşısını almaq üçün yeni təklif irəli sürüb. Bu təklifə Azərbaycanın münasibəti necədir? Əslində quruması yoxsa qurudulması? Hə. Yəni bu doğrudan yəni ən əsas problem bunun üzərində dayanır. Əgər biz araç çayını yönəltsək ki, Urmiya gölünü xilas eləsin, özümüz çox bir pis vəziyyətə düşəcəyik. Azərbaycan və Türkiyə arasında razılaşdırılan TANAP layihəsi reallığa çevrilir. Bu layihə kimlərin təqdiri və kimlərin təzqi ilə qarşılandı? Avropada maraqlıdır ki, bu TANAP layihəsini həyata keçirsin, çünki alternativ variant kimi istifadə eləsin. Türkmənistanın və digər qaz layihələrində bura qoşulması mümkündür. Əlbəttə, əgər perspektivləri nəzərə alsaq, mənələ gəlir ki, mümkündür. Bütün bunlar və daha ətraflı, hər həftənin bazar ertəsi efirə gedəcək Arandan Dünyaya verilişindədir.